Salamezi şagirdler, 8. sınıf İngiliz dili dersliğinin yeni dersini keçirik. Unit 3, Lesson 2, yəni bölmə 3, dərs 2. Uşaqlar, baxırıq dərsliyimizə. Let flowers decorate our life. Yəni, icazə verək ki, güllər bizim həyatımızı bəzəsin. Dərsimizin adı budur. Birinci çalışmada deyir ki, look at the picture and discuss the questions. What are the people doing and how are they feeling? Yəni, şəkildə baxın və sualı müzakirə edin. Bu insanlar nə edirlər və onlar necə hiss edirlər? Bu rəsimdə görürük ki, insanlar oynayır. Bir də ətrafda bir şənlik havası var. Sanki bir mərasimdir, amma yəni güllərlə bağlı. Amma bu suala cavab vermək də yenə sizin üzərinizə düşür. Keçdim mən ikinci çalışmaya. Read the text and choose the best title. Mətni oxuyun və ən yaxşı başlığı seçin. Gəlin mətni birlikdə oxuyaq və tərcümə edək. Every year, during the Flower Festival, Feria de las Flores, the city of Medellin hosts a week-long schedule of events that include the world-famous parade of Sileteros. Burada Sileteros qeyd olunub, yəni ulduzlu söz kimi verilib. A flower exhibition, yəni gül yarışmasıdır. Yəni yarışmanın adıdır. İngiliscə bir söz deyil. Deməli, tərcüməsi belə olur bu cümlənin. Hər il çiçək festivalı zamanı Medellin şəhərində dünyaca məşhur Sileteros paradını əhatə edən bir həftəlik tədbirlər keçirilir. During the months of August, the Flower Festival attracts people from all around Colombia to the city of Medellin. August ayı ərzində Çiçək Festivalı Kolombiyanın hər yerindən insanları Medellin şəhərinə cəlb edir. In fact, tourists arrive in the city from all parts of the world, including the USA, Australia and Europe, just to witness the special attractions that include a ride on horses, orchid competition, music festivals and parade of Sileteros. Əslində, turistlər şəhərə dünyanın hər yerindən, o cümlədən ABŞ, Avstraliya və Avropadan at gəzintisi, sonra burada orchid competition verilib. Orchid əslində bu haqqında bir araşdırma etdim. Səhləb deməkdir. Amma türklər bu bitkiyə orkide deyir. Yəni orkide bitkisidir. Yəni səhləb yarışması və yaxud orkide yarışması olaraq tərcümə edəcək. Yəni at gəzintisi, orkide yarışması, musiqi festivalları və Sileteros paradını əhatə edən xüsusi attraksiyonların şahidi olmaq üçün gəlirlər. Rich in tradition and botanical excellence, the city of Medellin truly comes alive as it displays its proud heritage in the brilliant colors of its flowers that grow in and around the countryside. Ənənə və botanika mükəmməlliyi ilə zəngin olan Medellin şəhəri kəndlərdə və ətrafda böyüyən çiçəklərin parlaq rənglərində qürur verici irsini nümayiş etdirdiyi üçün həqiqətən də canlanır. Yəni, söhbət Medellinin canlanmasından gedir. In fact, you might say this flower festival is as much a part of Medellin's cultural identity as the 4th of July is for the USA. Yəni, əslində 4 yıl ABŞ üçün olduğu kimi, bu gül festivalının da Medellinin mədəni kimliyinin bir hissəsi olduğunu söyləyə bilərsiniz. The first flower festival took place in the month of May 1957 under the direction of Arturo Uribe, who was a member of the tourist bureau for Medellin.
İlk Gül Bayramı. İlk Gül Bayramı 1957 yılın May ayında Medellin Turizm Bürosu'nun üzvü Arturo Uribe'nin rehberliği altında baş tuttu. It was his idea that the city of Medellin should honor the prosperous flower industry of Colombia. Kolombiya'nın yani Medellin şehrinin Kolombiya'nın çiçeklenen çiçek sanayisine hürmet etmesi onun fikriydi. The festival was originally referred to as the Flower Party and held during the months of May and lasted only 5 days. Festival ilkin olarak Gül Partisi yani Gül Şenliği adlanırdı ve May ayında kesilirdi ve cemi 5 gün devam edirdi. The 1957 schedule of events was limited and included only a few activities such as a flower exhibition and dance parties. 1957 yıl tedbirler cedveli mehdud idi ve çiçek sergisi ve reks partileri kimi yalnız bir neyse faaliyetten ibaret idi. Ve metni tercüme ettik. Burada en uygun başlık ne olabilir? Bir burada olabilirdi. Flower Festival in Colombia. Yani ben B bendi diyerdim. A bendinde diyor ki bu yani Gül Festivali'nin tarihi. Sırf tarihinden danışmır. Ona göre A bendi diyebilmeliyiz. Bir de sırf meşhurluk diyor. Sırf meşhurluğundan da danışmıyor. Yani hem tarihi var hem meşhurluğu var. Ona göre burada ideal cevap B bendi olacaktır. İndi baxaq növbəti çalışmaya. Üçüncü çalışma deyir ki, read the text again and answer the following questions. Mətni yenidən oxuyun və suallara cavab verin. Mətni əslində oxuduq. Yəni siz də mənimlə birlikdə baxdınız. Burada mən birbaşa olaraq sualların tərcüməsini verəcəm. Artıq mətn, yəni bu suallara uyğun cavabı özünüz mətninə görə yazarsınız. Yəni cavablar hamısı mətnin içərisindədir. Okey. Hal-hazırda görməlisiniz sualları. Keçirəm növbəti çalışmaya. Dördə baxıram artıq. Look at the pictures and discuss the questions. Which house would you like to live in and why? Şəkillərə baxın və sualları müzakirə edin deyir. Birinci sualda da deyir ki, hansı evdə yaşamaq istəyərdiniz və niyə? İkinci sualda da deyir ki, what kind of people do you think live in these houses? Yəni sizcə bu evlərdə necə insanlar yaşayır? Bu suallar da yenə fərdi olaraq cavab verməlisiniz uşaqlar. Ona görə mən keçirəm 5-ci sual artıq. 5-də deyir ki, read the message that were sent with flower buckets. Yəni gül buketləri ilə göndərilən mesajları oxuyun. Match the message to the reason why they were sent. Yəni burada səbəblər var. Yəni bu səbəblərlə bu mesajları uyğunlaşdırmalıyıq. Gəlin tərcümə edək, tərcüməsinə bir baxaq. Ondan sonra uyğunlaşdırarıq. Hətta elə tərcümə edək də uyğunlaşdırarıq. Baxıram birə. I hope you have already forgiven me. Ümid edirəm ki, məni artıq bağışlamısan. I didn't mean to hurt you when I said that I was looking for a new friend. Yeni dost axtardığımı deyəndə səni incitmək fikrində değildim. We have been friends since we started the school and without you my life will look like a hell. Biz məktəbə başlayandan dostuq və sənsiz həyatım cəhənnəmə bənzəyəcək. Burada abəndə deyir ki, hansısa bir evliliyin il dönümünü qeyd etmək, bağışla demək, xoş ad günü təbrik etmək və bir də xudafizləşmək, sağollaşmaq. Mən deyərdim ki, burada bir də olacaq B. Yəni, biri aiddir B. Keçdim ikiyə. I am so lucky
to have a wife like you. Sənin kimi həyat yoldaşım olduğu üçün çox şanslıyam. You have always been with me. Sən həmişə mənimlə olmuşsan. When I was ill, you looked after me. Mən xəstə olanda mənə baxırdın. When I was sad, you looked at me and I immediately forgot my sadness. Kədərli olanda sən mənə baxdın, kədərimi dərhal unutdum. I always look forward to celebrating this special day. The day when we got married. Mən həmişə bu özəl günü, evləndiyimiz günü qeyd etməyi səbirsizliklə gözləyirəm. Deməli, bu da olacaq A bəndi. Üçdə, I wanted to write something special to you on your special day. Özəl günündə sənə xüsusi bir şey yazmaq istədim. I looked through all the books we have both read to find some special wishes, but I could not find any that you deserve. Bəzi xüsusi istəklər tapmaq üçün ikimizin də oxuduğumuz bütün kitabları nəzərdən keçirdim, lakin sənin layiq olduğun kitabları tapa bilmədim. I can only say the day when you were born will always be a special day for me. Bircə onu deyə bilərəm ki, sənin doğulduğun gün mənim üçün həmişə xüsusi bir gün olacaq. Bu da ad günü təbrikidir. Deməli, üstə də olacaq S və əlbəttə ki, axıra bir dənə goodbye qalır. Deməli, axırda da D olacaq. Amma gəlin tərcümə edək. I don't want to say or write this word because I never thought that I would say it to you. Bu sözü sənə deyəcəyimi heç düşünmədiyim üçün nə demək, nə də yazmaq istəmirəm. So I looked it up in a dictionary of a language that both of us do not know. Ona görə də hər ikimizin bilmədiyi bir dilin lüğətinə baxdım. Adios, my best friend. Adios, ən yaxşı dostum. Adios da bu, dəqiq bilmirəm, İspan dili ola bilər ki, İspancada sağ ol deməkdir. Hope to see you one day again, yəni bir gün yenidən görüşmək ümidi ilə. Burada da uyğunlaşdırdım, keçdim növbəti səhifəyə. Növbəti səhifədə find a multi-word verbs with look exercise 5. Bayaqki mətnində, 5-ci mətnində look ilə işlənən ifadələr var idi. Həmən ifadələrini tapmağımız istənilir. Gəlin bir yerdə tapaq. Məsələn, birinci abzasda, məsələn, look for var birinci abzasda, sonra look like var, look like, sonra baxıram ikinci abzasa, look at, look at, look forward, look forward, look through var, look through, bir yerdə ifadədir, birinci abzasda look it up var, looked it up, looked after, yani look after. Bundan da 7. Okay. Kitabı, yani kitabın üzerinde şerhledim. Bakarsınız. Keçirəm birbaşa 6-cıya. Burada bunu tamamlamamızı istəyir. Gəlin belə eləyək. Mən hal-hazırda belə bütöv bir şəkildə göstərirəm sizə sözləri. Definitionları da uyğun olaraq qarşılarında yazmışam. Deməli, uşaqlar, birinci də olur look for, yəni attempt to find. Look for axtarmaq deməkdir. Definitionda deyir ki, tapmağa cəhd etmək, yəni nəyisə, kimisə. İkinci də olur look at, direct one's eyes toward someone or something. Yəni, baxmaq, gözünü kiməsə və yaxud da nəyəsə yönəltmək. Sonra üçdə, üçdə olur look like. Have the appearance of, bənzəmək. Definitionda görünüşə sahib olmaq deməkdir. Dörddə look through, yəni examine or read something carefully. Look through gözdən keçirmək deməkdir. Bir şeyi və ya bir şeyi diqqətlə nəzərdən keçirmək və ya oxumaq. Beşdə look afterdir. Look after baxmaq deməkdir. Yəni take care of, qayğısına qalmaq.
Altıncı da look up'tı. Yani search for and find a piece of information in a reference book. Yani arayış bir hansı bir kitapta bir məlumat aktarmak ve onu tapmak demektir. En sonunda da look forward to var. O da wait impatiently'dir. Yani bir şeyi səbirsizlikle gözlemek. Böyle look forward to da səbirsizlikle gözlemek demektir. Okey. İndi gəlin keçək baxaq növbəti çalışmaya. Bu look'la olan ifadelerin tərcüməsini bildiyimizə görə artıq 7-ni daha rahat işləyəcəyik. Deməli 7-də yetinin birincisində why do you look olmalıdır? Look up olmalıdır yoxsa look at olmalıdır? Look sözünün özü ilə görünmək deməkdir. Burada birincisi olacaq look. Yəni sən niyə yorğun görünürsən? The primroses look like, look after, bir də stars var. Öncəliklə biz burada bilməliyik primroses sözünü. Primroses Novruz gülüdür. Yəni gülün adıdır. Və onun ulduzlara bənzədiyini demək istəyirəmsə look like deməliyəm. Üçüncü də I have lost my watch and now axtarıram deyirəmsə olur look for. Yəni watch bilirsiniz qol saatıdır. Mən saatımı itirmişəm və indi mən onu axtarıram. Look for olmalıdır. 5-də şaiq look at, look like, look up an elegant film director. Hə, şaiq elegant bir film rejissoruna oxşuyur desək, look like deməliyik. 5-də deyir ki, Fidan's brother is very little. Yəni Fidan Fidan'ın qardaşı çox balacadır. Və əgər bacısı deməli, burada she deyəndə Fidan nəzərdə tutur. Yəni Fidan onun qayğısına qalır. She looks after her brother. Yəni öz qardaşının qayğısına qalır. Aygün is looking at, looking for, looks through the newspaper now. She wants to find useful information. Deməli burada olacaq look through. Çünki Aygün İndi qəzeti səbirsizliklə gözləyir. Çünki o faydalı informasiya, yəni faydalı məlumat əldə etmək, faydalı məlumat tapmaq istəyir. Keçdim interesting to know hissəsinə. Bunu bilmək maraqlıdır. Several centuries ago in Holland, tulips were more valuable than money. Bir neçə əsrlər öncə Hollandiyada lalələr puldan daha dəyərli idi. Keçdim 8-ə. Discuss the questions. Sualları müzakirə edin. Sualların birbaşa olaraq tərcüməsini göstərəcəm sizə uşaqlar. Hal-hazırda ekranda görməlisiniz. Gözümüzlə nəzər yetirsək. Which word did you last look up in the dictionary? Yəni burada olan ifadələr look-landır. Ona görə bu suallar verilir. Fikir verin. Hamısında look var. Look for. Hamısında look var. Birinci sualda deyir ki, lüğətdə sonuncu dəfə hansı söz axtarmışsınız? Who are you looking forward to meeting one day? Why? Deyir ki, bir gün kiminlə görüşməyi səbirsizliklə gözləyirsiniz. Niyə? İndi axtardığınız bir şey var mı? Sizcə körpələrə baxmaq asandır, yoxsa çətin? Kimə oxşamaq istərdiniz? Niyə? İndiyədək nəsə itirmişsiniz? Bu nə idi? Və neçə vaxtdır onu axtarırsınız? Qaldı burada bir dənə 9. 9-da deyir ki, your friend is studying abroad. Sənin dostun xaricdə təhsil alır. It's his or her. Yəni o qadın da ola bilər, kişi də ola bilər. Onun deyir, bugün ad günüdür. Write an email and congratulate him, her. Yəni e-mail yazın və onu təbrik edin və deyir ki, əmin olun ki, bu məktubu yazanda look-la olan feilləri istifadə edəcəksiniz. Və bu videodan da bu qədər.
Videomu buraya kadar izlediğiniz için her birinize teşekkür ederim. Video hakkında fikirlerinizi şerh bölmesine yazmağı unutmayın. Videonu beğendiyseniz beğenin ve öz dostlarınızla da paylaşın ki onlar da bizim sayemizde derslerinde daha yaxşı olsunlar. Ve eğer isteseniz burada başka bir videom var. Burada ise hal-hazır ki sözü gedən videonun playlisti mövcuddur. Kanala da abone olmak isteseniz bu yumruğun üstüne basıp abone olabilirsiniz. Sağ olun. Növbəti videolarda görüşənə qədər.